Balakən rayon polis şöbəsi əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində külli miqdarda narkotik vasitənin qanunsuz dövriyyəsinin qarşısı alınıb. Əldə edilən məlumat əsasında keçirilən əməliyyat zamanı rayonun gərəkli kənd sakini Ramazan Magomedov tutulub. Onun üzərində şəxs axtarış aparılan zaman 24 gram narkotik vasitə olan qurdulmuş marihuana aşkar edilərək götürülüb. Davam etdirilən əməliyyat tədbirləri ilə Ramazan Magomedovun Mahamalar kəndindəki evinə də baxış keçirilib və oradan selofan torbada 4 kilogram qurudulmuş marihuana aşkarlanıb. 2020-ci ildə Mazumqara meşəsinə qalxmışdım odun yığmaqdan ötürü. O meşədən ərazidə gəzən vaxtında orada o bitkini tapdım. O bitkini mən bilirəm, özümü istifadə edirəm o bitkidən. Gəldim evə, götürdüm paketi, qalxdım, yığdım onu, gəldim Mahamalara. Qurutdum onu orada, vurdum paketə, qoydum mahamaları evimin hamamında. Arada bir özüm çəkirdim onu, istifadə edirdim onu, istifadə edəyəniyəm mən. Həm tutulmuşam indi, həm peşmanam da. Balakən rayon Gərəkli kənd sakini 25 fevral 1993-cü il təvəllüdlü Magomedov Ramazan Calaldin oğlunun üzərində və fərdi yaşayış evində narkotik vasitələrin qanunsuz olaraq saxlanması və daşınmasında şübhəli olması barədə məlumat daxil olmuş və rayon polis şöbəsinə gətirilmişdir. Ramazan Magomedov şübhəli şəxs kimi tutularaq üzərinə şəxs axtarışı keçirilən zaman əynindəki qara rəngli qış şöydə hissəsinin sağ iç cibindən bir ədəd selofon paketdə ümumi çəkisi 24.06 gram olan tərkibində narkotik maddələr olan çətənə bitkisindən qustar üsulla hazırlanmış qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Həmin tədbirlərin davamı olaraq Balakən rayonu Mahamalar kəndində yerləşən Ramazan Magomedova məxsus fərdi yaşayış evinə baxış keçirilən zaman həmin fərdi yaşayış evinin hamam otağından bir ədəd qara rəngli selofan torbada qablaşdırılmış ümumi çəkisi 3 kilogram 985 gram olan tərkibində narkotik maddələr olan çətənə bitkisindən qustar üsulla hazırlanmış narkotik vasitə qurudulmuş marihuana aşkar edilərək götürülmüşdür. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət işi başlanılıb, zəruri istintaq tədbirləri davam etdirilir.